bəstəkarlar evinin qarşısında üçüncü mərtəbəyə baxmaqdan doymuram. Mənə elə gəlir ki, bu dəqiqə pəncərə açılacaq, qapı açılacaq və o çıxıb bizə əl eləyəcək, salamlayacaq, yuxarı dəvət edəcək. Tofiq Quliyevin mənzilidir bura. Tofiq müəllim haqqında həyəcansız danışmaq mümkün deyil. Bu pəncərəyə, bu eyvana baxarkən qulağıma qızıl üzüyü mahnısı gəlirdi. Sözsüz ki, Tofiq Quliyev yaradıcılığının şah zirvəsi Rəşid Behbudovla bərabər gördüyü işlər və ən əsası qızıl üzüyü mahnısıdır. Amma Eldar Quliyev öz söhbətində söyləyirdi ki, Tofiq Ələkbərovic səhər-səhər yuxudan oyananda özü üçün zümzümə etdiyi bir mahnı var idi. Özü üçün ifa elədiyi o mahnı sözsüz mahnı, axşam mahnısı idi. Şövkət xanım Ələkbərovanın ifasında səslənən axşam mahnısı idi. Hansı ki, hər ikisi, həm Qızıl Üzük, həm Axşam mahnısı Azərbaycan kino filmində yer alıb. Bəxtiyar filmində biri, Görüş filmində isə o birisi. Heç zaman düşünməzdim ki, mən belə bir sferada çalışacağım. Artıq 20 ilə yaxındır ki, radio sahəsində çalışdığım bu dövrdə çoxlu gözəl insanlarla tanış olmuşam. Və bu gözəl insanlar arasında tanınmış bəstəkarımızın evladları var. Toğrul və Yalçın Adıgözəlovlar. Evladların hər biri müəyyən yol seçsələr də, amma insanlıqda, insanpərvərlikdə tamamilə atalarını xatırladırlar. Vasif müəllim Adıgözəlovla bir neçə dəfə görüşmüşəm və bu görüşlər heç zaman yadımdan çıxmayacaq. Vasif müəllim bəstəkarların binasında 2-ci blokda 3-cü mərtəbədə yaşayırdı. Son mənzilə yola salınmağa mən təşrif buyurmuşdum təbii ki və insanların nə dərəcədə kədərli olmaları bəlli idi. Azərbaycan özünün böyük bəstəkarlarından və çox gözəl bəstəkarlarından birini həmin gün son mənzilə yola salırdı. Azərbaycan incəsənətində, həm kino musiqisində, həm klasik əsərlərdə Vasif Adıgözəlovun bəstələdiyi əsərlər hər zaman istənilən, səsləndiyi məkanın bəzəyi olacaq. Bu yaxınlarda Şərikli Çörək Bədii filmini biz işləyərkən Vasif müəllimin musiqisi hər zaman beynimizdə idi. Qəribədir. Hətta çəkiliş məqamında da biz onun müəyyən əsərlərini xatırlayırdıq, sevirdik. Musiqili komediya. Təbii ki, Azərbaycan musiqili komediyalarına söz düşəndə ilk olaraq yada hansı tamaşa düşür? Təbii ki, qaynana. Və bu qaynana əsərinin bəstəkarı, görkəmli bəstəkarımız Zakir Bağırov, özünün duzlu, məzəli söhbətləri ilə, gözəl lətifələri ilə hər zaman yadda qalan Zakir Bağırov. İkinci mərtəbədəki, bax bu mənzildə yaşayıb. Bəstəkarlar evində xatırlanan insanlar arasında Zakir Bağırov və onun şah əsəri olan qaynananı da xatırladıq. Şükür olsun Allaha, arzuna çatdım daha. Şükür olsun Allaha, arzuna çatdım daha. Afədirə etmişəm, müradıma yetmişəm. Afədirə etmişəm, müradıma yetmişəm. Nə dərdim var, nə qəmim, bəxtəvərəm, bəxtəvər.
düşem afeti mən, bəxtə verəm mən. Bəstəkarların evi ilə vidalaşırıq, amma bəstəkarlarımız haqqında verilişimiz sirdaş olaraq davam edir. Və bu həyətdə Azərbaycanın görkəmli bəstəkarı, bu yaxınlarda dünyası dəyişmiş Şəfiqə xanım Axundova uzun müddət bəstəkarlar evində bu mənzildə yaşayıb. Onun əsərləri haqqında sadəcə olaraq bir şeyi söyləmək olar. Peşəkarlıqla yazılmış, ürək yanğısı ilə yazılmış əsərlər hər zaman incəsənət tariximizə əbədi olaraq qalacaqdır. Həyat sən nə şirinsən, kim sən nə qoydu getdi, gedənlər öz qalbini dünyada qoydu getdi. Sən nə doymaq olarmı, sən nə doymaq olarmı, çoxun ağzında şirin. Həyat qışında şirin, həyat yazında şirin, həyat yazında şirin, həyat yazında şirin, həyat sevilir qədər həzanında şirin. Sən mənə alıram bu keç bu keç. Azərbaycan Rəssamlar İttifaqının binası Bakıdakı ən məşhur binalardan biridir. Təkcə burada keçirilən rəsm nümunələri ilə deyil, o cümlədən Azərbaycan mədəniyyətinə, incəsənətinə xidmət göstərmiş bir sıra insanların, o cümlədən bəstəkarlarımızın da bu binada mənzilləri var. Səndə iki idik, əsaf büllül tək idik. Üzül qarın kökü idik, indi günah nə səndən nərmən. Güneylərdə qələnər, güzeylərdə ənənər. Məhəbbətlə dinlənər, indi günah nə səndən nərmən. İndi günahla səndədir nə məndə. Qoy var olsun yaradan ələ, sevinsin bəxtiyar ələ. Qoy var olsun yaradan ələ, sevinsin bəxtiyar ələ. Qoy olsun bayram olsun, həyat iravan olsun. Qoy olsun bayram olsun, həyat iravan olsun. Güllər əlvan əlvan xəyala dönəb, rəngli yollarda biz dönə dönə. Yenə qayıdar hər ötən günə. Gülə gülə günə, gülə gülə günə coşsun könlümüz. Gülə gülə günə, gülə gülə günə ötsün ömrümüz. Lay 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 məni quşlar, yaxın yaxarsınlar. Lay lay kürəkdə yatsın, yatsın, yatsın.
bu məhəllə, bu bina tarixi baxımdan hədsiz dərəcədə vacibdir və əhəmiyyətlidir. Bu həyətdə Azərbaycanın mədəniyyətinin, incəsənətinin çox görkəmli simaları yaşamışlar və o cümlədən bəstəkarlarımız da istisna deyil. Gördüyünüz binanın 3-cü mərtəbəsində həmin o şəbətdə Həqiqət xanım Rızayeva bir zamanlar yaşamışdır və onun oğlu Azər Rızayev, Azərbaycanın görkəmli incəsənət xadimi hal-hazırda da bu binada yaşayır və bu hədsiz dərəcədə bizim üçün vacib olan amillərdəndir. Bu nəsil Azərbaycan incəsənəti üçün ümumiyyətlə desək çox böyük işlər görüb. Köhnə zamanlarda həyətlərdə ağac əkmək və üzüm meynəliyi salmaq dəvdə idi və bu meynəliklər bir sıra hallarda gözəl bir mənzərə yaradırdılar. Pəncərənin gün düşməsinin qarşısını müəyyən mənada alsa da bunun özündə də bir gözəllik və yaşlılıq, bir estetika var. Baxmayaraq ki, biz şəhər şəraitində yaşayırıq, təsəvvür edin ki, yaşıllıqları salmaq, qorumaq nə dərəcədə çətin bir işdir, o cümlədən meynəliklərə salmaq və ona qulluq etmək. Həmin meynəliklərdən biri bir pəncərənin qarşısını bağlayıb. O pəncərə bülbülün mənzili idi və sonradan Azərbaycanın görkəmli bəstəkarlarından birinə çevrilmiş Polad Bülbüloğlu da bu mənzildə yaşayıb. Qeyd etmək lazımdır ki, Polad Bülbüloğlunun çox əsərləri var. Bəstələdiyi musiqilərlə çox şöhrət qazanıb. Bizə ayrılıq qalan Yar şiirin sözlərindən Doyma hadım sözlərindən Bilseydim ayrılıqdır Öpərdim gözlərindən Aşıq şiirin canı Olmuşam divanə Atdım getdin məni Qalmışam yana Sirdaş Telefonlu küçəsi, indiki 28 May küçəsi ilə bağlı Sirdaşın çəkilişlərində biz Kirxa ilə üzbəüzdə yerləşən məşhur bir bina haqqında sizə məlumat vermişdik. Bu binada Azərbaycanın görkəmli ictimai dövlət və incəsənət ədəbiyyat xadimləri yaşamışlar. Azərbaycan tarixinə adlarını yazmış insanlar yaşamışlar. Biz yenə həmin həyətdəyik. Çünki Azərbaycan musiqisi üçün çox əhəmiyyətli olan insanların adları, bu bina ilə əlamətdardır. Cahangir Cahangirov. Bu insan haqqında həyəcansız danışmaq mümkün deyil. Onun müxtəlif janrlarda bəstələnmiş əsərləri əsl sənət nümunələridir. Belə söyləyirlər ki, Cahangir Cahangirov digər bəstəkarlarla bir dövrdə yaşamasaydı, bəlkə onun adı daha yüksəklərdə olardı. Cənnətim qaraba, zinətim qaraba, qabalən Şövkət xanımın ifasında nə dərəcədə gözəldir, nə dərəcədə həzindir, nə dərəcədə insanı riqqətə gətirəndir və bu böyük bir əsəri tam mübaliğəsi söyləyim ki, həyəcansız dinləmək mümkün deyil. Adamı düşündürür.